Aydın, Ermənistanın Azərbaycana qarşı təcavüzü faktik olaraq davam edir və biz hər gün, hər həftə, hər ay demək olar ki, mülki vətəndaşlarımızı işğaldan azad olmuş ərazilərdə itiririk mina səbəbindən. İndiki məqamda Xarici İşlər Nazirliyinin və Müdafiə Nazirliyinin mövqeyi bir sıra siyasətçilər tərəfindən qənaətbəxş hesab edilmir. Bəs siz necə hesab edirsiniz? Mən belə hesab edirəm ki, ümumiyyətlə 44 günlük bu müharibədən sonra Azərbaycan-Ermənistan münasibətlərində mən müsbətə doğru bir addım görmürəm. Çünki əvvəl 10 noyabrda imzalanmış saziş kəskin olaraq pozulur. Faktiki olaraq Rusiyanın burada vasitəçiliyi rolunu oynadığı həmin müqavilə şərtləri yerinə yetirilmir. Fikir verirsə, Zəngəzur naylağı da məsələ, yəni orada dəhlizin açılması ilə məsələ elə bir ki, bir talanı dirənir və o məsələ öz həllini tapmır. Və hətta baxma ki, Azərbaycan dövlət başçısı bir neçə dəfə qeyd elədi ki, əgər bu dinc yolla həll olunmasa, biz onu istənilən halda həll edəcəyik, yəni bu dəhliz açılacaq. Bu dəhliz çox vacib dəhlizdir. Və ermənilərin son vaxtlar ümumiyyətlə Qarabağ ərazisində, o işğaldan azad olunmayan ərazilərdə müəyyən məskunlaşma prosesləri getdi. O cümlədən təxribat qrupları faktiki olaraq hələ orada qalmaqdadır. Baxma ki, Rusiya dövləti missiyanı öz üzərinə götürərək demiş ki, bunlar hamısı oradan çıxarılacaq. Çıxarılmadı. Bir neçə dəfə bu mina hadisələri baş verdi və sonuncu elə bizim o iki dənə jurnalistimiz, bir dənə icra nümayəndəsinin müavini orada hələk olublar, Allah onlara rəhmət eləsin, ailələrinə başsağlığı verirəm. Amma bu faktlar qalır. Yəni, Ermənistanın təxribatı heç vaxt dayanmayıb və biz belə, mən şəxsən belə hesab edirik, bu heç vaxt dayanan deyil. Çünki burada Rusiya özü də iki tərəf, bir tərəfli oyun oynamır. Bir neçə tərəfli oyun oynayır. Faktiki olaraq Rusiya müəyyən qədər Azərbaycanla strateji müttəfiq olsa da, yəni müəyyən sahələrdə bizim çox ciddi əlaqələrimiz var. Amma Ermənistanı da gözdən kənarda qoymur, Ermənistanı da yardımlar edir. Ermənistanı da biliriz ki, noyabrın 20-sində, bu ayın 20-sində seçkilərdir, prezident seçkiləri. Və seçkilərdə də çalışırlar ki, Rusiyanın öz adamı otursun, indi ya Kaçaryan, Sarkisyan, ya bir qeyrisi. O qədər də Paşinyanın orada prezident olmağını istəmir. Yəni, proses gedir, mən sizə açıqım deyim və proses çox narahat edici prosesdir. Bir millət vəkili olaraq mən də çox narahat edir. Çünki biz izləyirik, həm beynəlxalq mətbuatı izləyirik, həm Azərbaycan mətbuatını izləyirik, həm danışıqları izləyirik. Yox ki, qaldı bayaq verdiyi sualı Xarici İşlər Naziri, Ümumiyyətlə Müdafiə Naziri, əlbəttə gecikmiş bəyanatlardır bunlar. Vaxtında bu məsələləri həll etmək lazımdır. Birincisi, Azərbaycan ilə Ermənistan arasında sərhəd məsələsini həll etmək lazımdır. Yəni, baxmayın ki, bu işə başladılar, sonra müəyyən müddətdən sonra məlumat verilmədi, iş davam etdirilir, saxlanılır və ya saxlanılmayıb. Və soruşmaq lazımdır, o mina necə olub orada bastırılır. Yəni, o yoldan gedib gələn kifayət qədər maşınlar var, kifayət qədər insanlar olub ki, gedib gəliblər və s. Dün hələ mənim yanımda bir jurnalist var idi, o da media rəhbəri idi. Bu yaxınlarda elə Kəlbəcərdə olmadı. Açıq yoldu, təminat üçün açıq oldu. Ona görə də orada problem olmamalı idi. Deməli, təxribat davam edir və bu təxribatın qarşısı Azərbaycan dövləti tərəfindən, Azərbaycan ordusu tərəfindən alınmasa, daha pis hadisələrlə biz qarşılaşa bilərik. O ki, halda ümumiyyətlə bu Qarabağ məsələsinin həllinə bu məsələ amma ümumiyyətlə hələ bitmir. Çünki təhlükələr böyükdür. Rusiya sülh məramları orada faktiki olaraq öz missiyalarını yerinə yetirmirlər. Onlar bir tərəfli işləyirlər və insanlar həmin ərazilərə, hətta Şuşaya və s. ərazilərə gedib gəlməkdə böyük çətinlik çəkirlər. Yəni, bütün bunlar hamısı çox ciddi problemlər gələcəkdə bizim üçün yarada bilər. İndi fikir verirsə, hətta ATƏT-in Minsk qrupunu qoşmaq istəyirlər, Amerika, Rusiya və Fransa. Danışırlar ki, bunu yenə də danışıqlara qoşsunlar. Hansı ki, dövlət başçısı Cənab İlham Əliyev demişdi ki, ümumiyyətlə, bunlar heç nə eləmirlər, vaxta qədər bundan sonra da heç nə eləyən deyirlər. Yəni, bu yaxın qoymur. Amma indi görürsən ki, vəziyyət bir qədər dəyişdi. Vəziyyət dəyişdi, Amerikada yeni prezident seçildi, onun tamamilə mövqeyi. Deməli, soyqurumla əlaqada öz fikrini bildirdi, müsbət fikrini. Bütün bunlar hamısı müəyyən narazılığa səbəb olsa da Azərbaycan üçün əhəmiyyətlə, ümumiyyətlə, həm Azərbaycan üçün, həm Türk dünyası üçün böyük təhlükədir bunlar hamısı.
Ona göre de burada çok ciddi problemler hala kalmaqdadır. Ve bu problemin hällini yoluna koymak için ben böyle hesap ederim ki demir yumruğa ihtiyaç var. Macun, bir sual doğur ve siz de gelirsiniz, öz təbii narazılığınızı bildirirsiniz. Regionda baş veren proseslere, Qarabağ tarafında baş veren proseslere. Lakin biz parlamentin bir suskunluğunu müşahid edirik. Səbəb nədir fikrinizcə? Yox, parlamentdə elə bir suskunluğu yoxdur. Mütəmadi bu məsələlərə toxunulur. Toxunan insanlar, milletvekilleri var. Amma indi çox dərinə gedmirlər. Amma müəyyən məsələlərə toxunurlar. Mən indi bir 7-8 aydır parlamentdə az işlək edirəm. Sağlamlığım var, ağdar olaraq. Amma mətbuata müəyyən məlumatları biz veririk, deyirik, fikrimizi bildiririk. Amma mən belə hesab edirəm ki, ümumiyyətlə Rusiya sülh məramlarının orada qalmasını hələ 5 il müddətində çox ciddi problem Azərbaycan üçün yarada bilər. Bu ciddi problemdir. Misal üçün, bayaq mən qeyd elədim. Əgər Zəngəzur dəhlizini açılmasına Ermənistan icazə vermirsə, bu birbaşa Rusiyanın planının yerini yetirilməsidir. Yəni, çünki Rusiya bunun necə deyərlər tərəfdarıdır ki, bu yol açılsın və həmin protokolda da danışıqlarda öz əksini tapmışdır. İndi əgər bunu yerini yetirə bilmirsə, deməli, hansı sülhməramlı qüvvələrdən onun fəaliyyətindən danışmalı. İkinci də sülhməramlı qüvvələr tamamilə onların statusu heç bilinmir. Hansı statusuna gəliblər, hansı statusuna işləyirlər. Onlar da, hətta dünyada olan sülhməramlı qüvvələrin statusu tamamilə indiki Rusiyanın sülhməramlı statusundan tamamilə fərqlənir. Yəni, bunlar artıq oraya müdaxilə edirlər. Müəyyən tikinti işləri aparırlar, kazanmalar tikirlər, əlavə deməli hərbi qüvvə oraya getirirlər və s. Yəni fikirləri çox da Azərbaycanın xeyrinə olmayan fikirlər. Fransa kimi dövlət, onun prezidenti Macron mütəmadi olaraq erməniləri müdafiə edir, açıq şəkildə və s. Rusiyanın dövlət başçısı Putinlə danışır, müəyyən danışıqla həll etmək istəyirlər. Hətta fikir verdiniz bu yaxınlarda dövlət başçımızı təbrik edir 28 may aylarında burada. Cənab İlham Əliyev məktub göndərdi. Həmin məktubda da tövsiyələr verir, fikir bildirir. Sən kimsən Azərbaycana müstəqil dövlətsə, sən Fransanın prezidenti, sən Fransa tövsiyə verə bilərsən. Azərbaycana tövsiyə verə bilərsən. Bayram, bizim Fransadakı səfirliyimiz fəaliyyəti sizi qan edir mi? Bilirsən, ümumiyyətlə bu diplomatik münasibətlərdə müəyyən problemlər var. Bunu Cənab Prezident də bir neçə dəfə deyib ki, hətta bizim bəzi səfirlərimiz xarici dövlətlərə işləyirlər və s. bu gizli deyil. Ona göre de bu problemlər var, amma indi o səfirliyin işi ilə əlaqədar mənim o qədər tanışlığım yoxdur. Amma səfirlik istər istəməz, əgər Fransada belə bir vəziyyət yaranıbsa, mütəmadi olaraq müəyyən Xarici İşlər Nazirinə məlumat verilməlidir, Azərbaycan dövlətinə məlumat verilməlidir və orada müəyyən notalar, müəyyən bəyanatlar işlənib hazırlanmalıdır. Yəni, ümumiyyətlə, bu səfirlərin fəaliyyəti ilə əlaqədar Azərbaycanda elə problemlər çox böyük. Mən belə hesab edirəm. Çünki onların fəaliyyəti mən qənaətbəxş hesab etmirəm. Vadim, eyni zamanda iyunun 14-də NATO sammitində Amerika Prezidenti Biden-də Recep Tayyip Erdoğan'ın Qarabağ məsələsini müzakirə edəcəyi gözlənilir. Bu görüşdən Azərbaycan xeyrinə ola bilər və sizin fikrinizcə qardaş ölkə hansı məsələlərə Mən açığım deyim də, Azərbaycan bu il özünün müstəqilliyini 30 ilini qeyd edəcək də. 18 oktyabr 91-ci ildə biz müstəqillik elan etmişik. İndi 30 ili biz qeyd eləməliyik. Siz fikir verirsə, 30 illiyin əlavədə, misal üçün, çox böyük dövlət tədbirlər planı işləyib hazırlamada hələlik yoxdur. Yəni ki, Milli Məclisdə biz bu məsələyə toxunacaq 30 illiyin əlavədar olaraq. İndi Azərbaycanın müstəqilliyinin daimi əbədə olması bizim üçün çox vacib. Əgər 18-ci ildə cəmi 23 ay yaşamışsa, indi hiç olmasa 30 il yaşayır. 30 ildə balaca tarix deyil, amma umumi götürəndə inkişaf üçün dövləti, müstəqil dövləti yaratmaq üçün çox böyük də tarixdir. Amerika misal üçün 240 ilə yaxındır ki, müstəqil dövlətdir və s. Bizi o dövlətlərlə müqayisə etmək o qədər də düzgün deyil. Amma problemləri var. O ki, qaldı bu görüşün əlaqədar olaraq. Birincisi, mən neyə getirirəm müstəqilin əlaqədar olaraq? Ümumiyyətlə, Azərbaycanda əhalinin əksəriyyəti 90%-dən daha yuxarı olaraq insanlar fikirləşir ki, Azərbaycanın taleyi
Türkiye'ye bir yerde olmadan ibaret. Ben de o fikirdeyim. Ve bir neçe defa Milli Meclis'te de ben bu fikirlerimi bildirmişim. Mətbuatda da bildirmişim. Biz istəyirik ki, Azərbaycanın müstəqilliyi daimi olsun, əbədi olsun. Qarabağ problemini biz bir dəfəlik həll edək, biz Türkiyəni bir yerdə olmalıyıq. Hətta Türkiyənə hərbi baza, Azərbaycanda hərbi əməkdaşlıq düzdür, gedir buyur, müəyyən protokollar imzalanır, müəyyən sənədlər imzalanır. Amma Türkiyə hərbi bazasının Azərbaycanda olmasına da böyük ehtiyac yox. Necə ki, yadınıza gəlir, 44 günlük müharibədə Türkiyənin F-16 təyyarələri gəldi, Azərbaycanda oturdu və o müharibə dövründə burada oldu. Yəni, bunlar hamısı ümumiyyətlə yüksək dərəcəli məsələlərdir. Bu, bizi əsas qani edən məsələlər. Ona da Türkiyə ilə münasibətləri genişləndirmək lazımdır. Hər sahədə, istər partiyalar olsun, istər vətəndaş cəmiyyəti olsun, istər millət vəkilləri olsun, istər adi vətəndaşlar olsun. Yəni, bizim klasiyarımız Türkiyə dövlətidir. Yəni, düzdür, özümüz inkişaf edirik, müəyyən məsələləri həll edirik, amma bizim qonşularımız var ki, Azərbaycanın müstəqilliyini istəmirlər, Azərbaycanın müstəqilliyinə qarşı çıxırlar, Azərbaycanı yəni öz qoltuqları altına almaq istəyirlər. Bu aydındır. Azərbaycanın dövlət başçısına apardığı müstəqil siyasəti çoxları bəyənmir, onları qane eləmir. Yəni, ona görə də bu problem var, bu gərginlik var. O ki, aldı bu görüşdən mən də gözləyirəm. Birincisi, Amerika Türkiyə münasibətləri, Türkiyə NATO-nun üzvüdür. Və mən deyərdim ki, NATO-da bəlkə də ikinci ən qüvvətli ordu Türkiyədədir. Və bunu bu yaxınlarda elə NATO-nun baş katibi də özünün pres konferensiyasında qeyd elədi ki, Türkiyə bizim üçün çox əhəmiyyətli bir dövlətdir. Ona görə də onunla strateji əməkdaşlığımız daima davam edir. Amerika da bunu anlayır, bunu başa düşür. İndi John Biden ola bilər seçkilərlə əlaqədar orada müəyyən fikirlər seçkilabağı səsləndirib, seçkilərdən sonra da səsləndirib, amma bu məsələlər öz həllini tapacaq. İkincisi də Erdoğan kifayət qədər təcrübəli və dünyada öz sözü deyən siyasətçidir. Mən açıqın deyim, çünki Erdoğan çox güclü siyasətçidir və siyasəti də ümumiyyətlə fikir verirsə, Turan dövlətinin yaradılması və s. Müsəlman dövlətləri ilə ümumiyyətlə müəyyən işlərin aparması, Qafqazda artıq söz yiyəsinə çevrilməsi, bu artıq faktdır. Bunu Amerikanın dövlət başçısı da bilir, digər dövlət başçıları da bilir. Orada əlbəttə müəyyən görüşlərdə Qarabağ söhbətdə olacaq. Bu barədə artıq məlumat gedib. Yəni, Türkiyənin Cumhurbaşqanının mətbuatı bu barədə məlumat yayıb. Yəni, o Qarabağ məsələsinə əlaqədar məsələ gedəcək ki, bu məsələ bir dəfəlik öz həllini necə tapsın. Yəni, biz ərazi bütövlüyümüzü təmin etməliyik. Yəni, mən demişəm, əgər Ermənistan istəyirsə Azərbaycanla normal bir dövlət kimi yaşasın, Azərbaycanın ərazi bütövlüyünü BMT-nin tanıdığı deməli, çərçivədə tanımalıdır. Bir də ki, Qarabağın statusundan bir dəfəlik yaddan çıxartmalıdır. Qarabağın statusu məsələsi nə qədər Azərbaycanı sıxsalar da buna yol verilməyir. Əvvəl Azərbaycan 90-cı ilin Azərbaycanı deyil, Azərbaycanın inkişafı var, müəyyən qədər orduda olan problemlər olsa da orada çox ciddi nəcdələr, dəyişikliklər var. Ona görə Türkiyə dövləti də Azərbaycanın yanındadır, Pakistan da Azərbaycanın çox sırf iqtisadi, siyasi, hərbi əlaqələri var. Ona görə də bu Qarabağın status məsələsini mənə elə ki, ermənilər unutmalıdır. İkincisi də mən sizə açıqın deyim, əgər Ermənistan bu siyasəti davam eləsə, bugünkü siyasəti, mən inanıram ki, bir 10 ildən sonra Ermənistan dövlətinin hələ bir dövlət kimi fəaliyyət göstərməsi bu regionda sual altında olacaq. Çünki bayaq qeyd elədim, Türkiyə artıq dünyada düzən dəyişir, Türkiyə artıq söz yerini çevirir Qafqazda və s. Yəni, bunların hamısını nəzərə almaq lazımdır. Mən ümumiyyətlə bu samitdən anlaşıq olacaq NATO-nun samiti. Orada çox şey gözləyirəm. Çünki Erdoğanla Bidenin görüşləri müəyyən məsələləri yəni ki, öz həllini qoyacaq. Çünki yalnız Qarabağ məsələsi deyək ki, orada Suriya məsələsi var, orada Levan və digər məsələlər var. Həm də Putinlə görüşü olacaq. Putinlə deməli, Bidenin görüşündə də müəyyən məsələlər müzakirə edəcək. Və orada ola bilər ki, Azərbaycanla əlaqədar, sonra Qarabağla əlaqədar, Moldova, Ukrayna, digər məsələlər də yəni müzakirə obyekti olacaq.
Yəni gözləyə görək bu məsələnin axırı nə ilə qutaracaq. Bakın, eyni zamanda Azərbaycana beynəlxalq təzyiqlər artır. Hansı nöqteyi nəzərdən ki, Azərbaycan hərbçilərinin saxladığı erməni diversantlarının geri qaytarılması baxımından. Aşıqada da bir qətnamə qəbul olundu Azərbaycan əleyhinə və Gürcüstan deputatları da buna səs verdi. Və ümumiyyətlə, belə bir təzyiq var. Azərbaycan hakimiyyəti nə etməlidir və ümumiyyətlə, o erməni diversantlarını öz ölkələrinə geri qaytarmalıdır mı? Siz fikir verirsiniz, o 60 neçə nəfər idi. Diversantları tutmuşlar, biz de indi buradadır məhkəmələri yayın gedəcək onların. Onları çox çalışdılar. Fransa dövləti çalışdı, Ermənistan dövləti çalışdı, Rusiya dövləti çalışdı ki, bunları biz qaytaraq əsir ki. Amma ki, Azərbaycan dövlət başçısı bir mənalı dedi ki, bunlar o 44 günlük müharibə bitəndən sonra, yəni bəyanat imzalanından sonra Azərbaycanı təxribatçı kimi keçiblər, yəni terrorist kimi keçiblər. Ona görə onları heç cür biz əsir kimi adlandıra bilməliyik, onlar qaytarılmadı, bu ilə qaytarılmadı. Olan çalışdığı ki, onlar qaytarılsın. Bütün bu təxribatların, mən deyim, bünərisi də elə onunla əlaqədar. Amma Azərbaycanın istər Xarici İşlər Naziri, istər deməli, Prezident Administrasiyası, istər dövlət başçısı bir mənalı deyib ki, onlar mühakimə olunmalıdır. Çünki bunlar 44 günün müharibə bitəndən sonra Azərbaycana müdaxilə edirlər. Yəni bu ikinci təhdidlər Azərbaycanda çox ciddi. Bir Fransa təhdid eləmir ki, Azərbaycan. Bizim elə açığın səhəndim, qonşu dövlətimiz İran. İranın misal üçün Ermənistanla olan münasibətinə baxın, Azərbaycanla olan münasibət. Əgər biz ikimiz də müsəlman dövlətiksə, İslam dövlətiksə, sən Ermənistana niyə kömək eləməlisən? Yəni, kömək eləməməlidir bu məsələlərdə. Amma bütün bunlara baxmayaraq, bu təhdidlər gün-gündən artır. Təhdidlərinin artmasında da əsas məsələ, Azərbaycanın inkişafına mane olmaq, onun müstəqil siyasət aparmasına mane olmaq, Azərbaycan prezidentinə təzyiqləri artırmaq bundan ibarətdir. Biz acı bizim Rusiya ilə belə baxanda elə bir aramızda ciddi narazılıq olan səbəblər yoxdur. Çox böyük ticarət dövrəmiz onlarla var, 2 milyarddan çoxdur. Sonra mədəni əlaqələrimiz var, humanitar məsələlər yüksək səviyyədədir və s. Amma Qarabağ məsələsində fikir verirsə, yenə mövqələr necə deyirlər, kəskinləşir, mövqələr sərtləşir və Azərbaycana qarşı təhdidlərdir. Amma mən xeyirəm ki, bayağı qeyd edim, Azərbaycan o illərin Azərbaycanı deyil, kifayət qədər artıq dünyada tanınmış Azərbaycandır. Bir də ki, siz fikir verdiniz bu 44 günlük müharibədə Azərbaycanın dövlət başçısının çıxışları, bütün beynəlxalq ailəmə, bütün beynəlxalq televiziyalara və s. Bu çox şey həll edir, inandırın mənim. Düzdür, bizim əsas ordumuz, əsgərlərimiz və s. Türkiyənin siyasi dəstəyi, mənəvi dəstəyi, Pakistanın siyasi mənəvi dəstəyi. Amma dövlət başçının açıq danışmağı, ahaliyə bütün məlumatları verməyi, beynəlxalq aləmə müəyyən mesajlar göndərməyi əlbəttə müharibənin həllində çox müsbət rol oynadı. Bu çox əhəmiyyətlidir. Çünki fikir verin, Paşinyan da dövlət başçısı kimi danışırdı, İlham Əliyev də danışırdı. Bunlar tamamilə fərqli danışıq tərzinə malik insanlar. Bakın, indi qeyd edəcəyim sualda verəcəyim sualın cavabını əslində bilirəm və dəfələrlə sizə bu mövzuda çıxış etmişsiniz Azərbaycan vətəndaşının durumundan və yəqin ki, məlumatlısınız, təmsil olunduğunuz rayon istiqamətində vəziyyət bir qədər qarışıqdır, hansı ki, yüzlərlə tır kənarda qalıb və Azərbaycan vətəndaşını çox acınacaqlı bir sosial-iqtisadi durum gözləyir və yüzlərlə tır Rusiyaya keçməyə çalışır və hələ ki, sərhədə qalıblar. Azərbaycan vətəndaşının Dağlıq Qarabağ problemindən, Qarabağ problemindən sonraki vəziyyəti sizi qanə edir mi? Yekunda bu sualına cavab verməyiniz istəyərim. Ümumiyyətlə, Azərbaycanda ictimai-siyasi vəziyyət stabildir. Bunu biz görürük, buna demək heç bir ehtiyac yoxdur. Amma iqtisadi cəhətdən problemlər var. Ahalinin sosial vəziyyətində çox ciddi problemlər var. Məmur öz başına olan Azərbaycanda var. Bu bütün rayon icra, bütün demək olmaz, amma əksər rayon icra hakimiyyətlərində hiss olunur. Bizdə məlumatlar kifayət qədərdir. Mən, misal üçün, Azərbaycanın elə bir rayonu yoxdur ki, oradan şikayət aldım. Misal, Ərzərar aldım. Çox kifayət qədər şikayətlər var bununla əlaqədar olaraq.
Məmur və öz başlanığı var, davam edir. Hələlik Azərbaycanda insarçılıq var. Bu da qiymət siyasətini öz təsirini göstərir. Azərbaycanda rüşvət korrupsiyaları mövcuddur. Baxma ki, dövlət başçısı buna qarşı amansız mübarizə elan edir. Amma bəzi insanlar bundan əl çəkmək istəmir. Bizim regionda da elə Quba ilə əlaqədə bu məsələlər çox ciddidir. İndi araşdırılır, müəyyən işlər gedir. Amma əhali narazıdır. Narazılığına qarşısını almağın bir yolu var ki, dövlət başçısı dediyimiz kimi, insanlar, yəni məmurlar əhaliyə xidmət edəməlidir. Əhalinin arasında olmalıdır. Mən misal üçün millət vəkili olaraq əhalini işləyirəm. Mən əhalinin qaldırdığı məsələləri, sualları çalışıram ki, Milli Məclisdə ya da hökumət üzvlərinə bu məsələləri həll edim. Amma Azərbaycanın hazırki inkişafı, o da mən indi bu 2020-ci ildə pandemiya oldu, 44 günlük müharibədə çox ciddi xərclərimiz getdi. Biz pandemiya misal üçün 2 milyard manata yaxın vəsait xərclədik. Amma ümumi götürəndə Azərbaycanın iqtisadi imkanları genişdir. İndi də biz bilirik ki, Qarabağın inkişafı üçün, onun bərpası üçün vəsait, milyardlarla vəsait olaraq xərcləyəcək. Amma yenə deyirəm, bu heç kimə imkan verməməlidir ki, Azərbaycanda rüşvət korrupsiya çiçəklənsin. Mən bəzi qurumlar tanıyıram, ad çəkmək istəmirəm. Bunlarda, misal üçün, bu hallar müsbətdir. Son vaxtda bunun müəyyən qədər qarşısı alındı. Mən bir neçə də Milli Məclisdə demişim. Misal üçün, vergi sistemində çox ciddi problemlər var idi Azərbaycanda. Sahibkarlar mənim yanıma gəlirdilər, ərizələr yazırdılar, çox böyük şikayətlər var idi. Hər ayın axırında sahibkarlardan vəsait istəyirdilər, əlavə vəsait. Amma indi Mikayıl Cabbarov ki, nazir təyin elədi, o sistemdə ümumiyyətlə bu məsələ aradan qaldırılır. Yəni, yoxdur. Artıq mən təxminən bir ilə yaxındakı şikayət də alınıram. Sahibkarlar gəlirlər, görüşür, müəyyən problemini həll edir. Amma digər sahələrdə bu hələlik var. Onların qarşısını almaq lazımdır. Hələ bu pandemiya dövründə də müəyyən məsələlər üzə çıxdı. Əgər dövlət başçı tərəfindən bir neçə nazir vəzifədən çıxarılırsa, onların işçiləri barədə cinayət işi qaldırılırsa, bir neçə icra başçısı vəzifədən çıxarmadan qabaq, dövlət təhlükəsizlik xidmət tərəfindən həbs edilirsə və s. Deməli, bu hadisələr var da, bu hadisələr Azərbaycanı qutarır. Azərbaycanın əgər biz inkişafını istəyiriksə, əhalinin sosial vəziyyətini yaxşılaşdırmaq istəyiriksə, bu hadisələr qutarmalıdır. Mən sizə açıqlayım, sadəcə dövlət partisi keçən il, 2019-cu ildə məhkəmə sisteminin şəffaflığı üçün məhkəmə sistemində maaşları qaldırdı. Maaşları qaldırdı ki, insanların deməli, haqq səsini dərpa eləsinlər, məhkəmədə ədalət, şəffaflıq öz əksini tapsın. Amma bu gün yenə biz baxırıq ki, məhkəmə sistemindən şikayətlər var. Amma müəyyən müsbət addımlar da var, məhkəmə sistemində müsbət addımlar var. Amma bu tab təmin olunmuyor. Yenə müəyyən zənglər, müəyyən digər məsələlər əsasında məhkəmədə məsələlər həll olunur. Yəni, bunu da müəyyən yəqin ki, vaxt lazımdır. Amma insanları hələlik məhkəmə sistemindən razıyım demək bu düzgün deyil. Yəni, məhkəmə sistemində hələlik problemlərimiz var. Yəni, ona görə də bu insanların sosial vəziyyətini müsbətə yönəltmək üçün bu sadalalığı məsələlər aradan qaldırılmalıdır. Buna da müəyyən qədər vaxt lazımdır. Birincisi, bayaq mən qeyd edim, biz Rusiyanın necə deyərlər təhdidindən qutarmalıyıq. Biz Türkiyədə olan müəyyən qədər o demokratik prinsipləri Azərbaycanda görməliyik biz onu. Ondan sonra biz bilərik ki, Azərbaycanda gələcəyə axıqayındır. Mən misal üçün bilirsiniz, 90-cı ildə millətvəkiləyəm, sonra Milli Şurada olmuşam. Mən Azərbaycanın müstəqilliyinə səs verən adamlardan biriyim. İstiqlalçı millətvəkiləyəm, qoruşuş növbərdən biriyim. Çox narahat olurdum əvvəllər bu Azərbaycanın müstəqilliyinə əlaqədar olaraq. Amma son vaxtlar mən baxdım, istər bu 44 günlük müharibədə, istər ondan qabaq müəyyən məsələlərdə, Azərbaycan gəncliyi çox fəaldır. Mən sizə açıqındım. Yəni, Azərbaycan gəncliyi, Azərbaycan müstəqilliyini heç kimə güzəşdə gedən deyil. Biz olduq da, olmadıq da. Bu bizim fəxrimizdir. Yəni, Azərbaycan gəncliyinin belə inkişafı bizim üçün əsasdır. Yəni, mən arxayınam ki, misal üçün, Azərbaycanın müstəqilliyindən təhdid olarsa,
Azərbaycan gəncliyi onun qabağında dayanacaq. Biz olsaq da olmasaq. Yəni ona görə də bu məsələlər öz həllini tapmalıdır. Bu məsələlər öz həllini tapmayınca əlbəttə sosial problemlər Azərbaycanda olacaq. Əhali narazıdır. İkinci bir məsələ təvəllüdsə, dedin əhalinin bəzi hissəsi Rusiyaya gedir orada məvacib azalır. Amma mən sizə açıq məvacib azalmaq istəyirəm. Amma mən açıq istəyirəm, mənim yanıma gələnlər çoxdur, Rusiyadan da gəlirlər isə. Oraya da mənim əlaqələrim var. Orada da vəziyyət o qədər böyük açan deyil. Bizim vətəndaşlara qarşı fikir verirsə son zamanlar Rusiyada nə kimi hadisələr var. Bu yaxınlarda da mənim yanımda bir sahibkar oldu. O, orada böyük biznesi adı var. Biznesi atıb Azərbaycana qayıtmaq istedik. Narahat edirlər bizi, imkan vermirlər işləməyə zədər. Ona görə də burada bir şərait yaratmalıdır ki, Azərbaycanlılar gəlib burada normal bir biznes fəaliyyəti ilə məşğul olsunlar, normal iş qursunlar, rayonlara geçsinlər. Hava misal üçün Azərbaycanda infrastruktur layihələri yox idi, yol yox idi, qaz yox idi, su yox idi, işir yox idi. Bu məsələlər faktı demək olar ki, 90% həll olub. Yəni, rayonlarda yol da var, işir da var, qaz da var, su da var, hər şey də var. İmkan var ki, kənd sərfatində məşğul olmağa şərait yaransın məsələ. Amma məmur özbaşınalı olmamalıdır. Mən həmişə deyirəm, Azərbaycan vətəndaşını burax, qanun çərçivəsində işləsin, onda heç bir problemi olan deyil. Qanuna rəayət etsin, amma heç kim onun həyatına müdaxilə eləməsin. Heç kim ondan rüşvət istəməsin. Qanun çərçivəsində o gələcək, gələcək xarici dövlətdə də əlaqə quracaq, oradan da Azərbaycana ticarət əlaqələri yaradacaq, işin gələcək. Yəni bizim millət işləyən millətdir, çox fədakar millətdir. 44 günlük müharibədə bir daha bunu biz Azərbaycan dövləti sübutladı. Bir də ki, mən istədiyim nədir? İndi müəyyən partiya sədrləri, müəyyən ictimai xadimlər, siyasi xadimlər ümumi vəziyyəti müzakirə edəndə ümumiyyətlə Azərbaycandakı birliyi müəyyən qədər bu 44 günlük müharibədə ki, həm partiyalar, həm ictimai təşkilatlar, həm qeyri-hükumət təşkilatları bir yerdə oldular. Bu bizim üçün çox əhəmiyyətlidir. Müharibə ilə qutarmıyor. Yəni Dağlıq Qarabağ biz tamam azad etməmişik. Müəyyən problemlərimiz var. Bu problemləri bizim üçün yaradırlar. Ona görə də biz burada hakimiyyətin müəyyən qədər arxasında olmalıq ki, bu məsələləri həll edə bilək, axıra çatdıraq. Yoxsa bizə təzyiqlər kifayət qədər güclü olurdu. İçəridən bizi parçalamaq istəyəcəklər. İçəridə xarici dövlətlərin xidmət edən insanlar var. Azərbaycanda bunlar kifayət qədərdir. Həm rəhbərlikdə var, həm Milli Məclisdə var, həm digər dövlət orqanlarında var. Yəni, onun yerində bunları biz təmizləməliyik yavaş-yavaş. Yenə deyirəm, bizim xoşbəxtliyimiz, gələcəyimiz Türkiyə ilə bir yerdə olmalıdır. Türkiyə ilə bir yerdə bu mübarizənin axırına qədər davam edir.